Aziz şagirdler, 2 Mart 2021-ci il tarixdə Hüseynkənd tam orta məktəbində zamanlı Məmməd Rəhmanoğlunun əziz xatirəsinə həsr olunmuş məktəb daxili biologiya fənnindən sınaq test keçirilir, fən olimpiyadası. Mən istərdim fən olimpiyadasına başlanmazdan əvvəl 2-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olan məşrəmizin yetirməsi zamanlı Məmməd Rəhmanoğlunun başda olmaqla bütün şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sizin hər birinizə bu biologiya fənnindən keçirilən olimpiyadada uğurlar arzuluyuram. Sizin hər birinizə zehin açıqlığı arzuluyuram. Yaxşı nəticələr göstərəsiniz. Nəinki biologiya fənnindən, bütün dərslərinizdə, bütün fənlər üzrə yaxşı nəticələr göstərməyinizi arzu edirəm. Sizə bir daha uğurlar arzuluyuram və tədbirimizi olimpiyadanın keçirilməsini açıq elan edirəm. Bu 6-cı asilindən nə bilir? Nə bilir, öyrəsin bura.
Tabiye bir alkış. İkinci yere start. Eyni sinifte 18 düzden yararlıdır. Yararlısınlar. Alkış bak. Növbəti qaliflərimiz üçüncü yerə çıxar, 6-cı B sinifindən Səbinədir. Buyursun bura, alqış. 4-cü yerə çıxar isə 17 düzünən Fəriddir. Buyursun bura, alqış. Uşaqlar, hamımızı təbrik edirlər. 9-unda məktəbdə mükafatlandırma olacaqdır. 1-ci yerə çıxan şəxs 25 sualdan 23 düz yazır. Zeynep'e ne fikir? İkinci yere çıkan şahs 25 sualda 17'sini yazıptır. Bu diyeme sunabilir. Üçüncü yere çıkan şahs Abdullayev İlhan'dır. Dördüncü yere çıkan şahs ise Korak sınıftan maşallah yedi de gelmiyor. Ona bir dalgış. Aynı 9'unda 3 apaklandırma olacaktır. Her birinize uğurlar dileyelim. Salam müəllim. Yaxşı, heyecanlı dəqiqələr başlasın. Yaxşı, tezsiz yerləri açıq elan edəyəm. Deməli, ayın ikisində keçirdiyimiz sınavda 4 nəfər yer tutdur. Başlayıram 1-ci yerdə. 1-ci yerdə tutan şəxs dəvət edici bura çıxar. Sevilmək də azaddır. Deməli, 20 düzünə İsmayla Mübarəkdir. İkinci yerə çıxan 19 düzünə Əliyev Rəmzidir. Üçüncü yerə çıxan şəxs 18 düzündən Xudiyevə Nurayilədir. Dördüncü yerə çıxan şəxs 17 düzünə Qasımov Səhidir. Birinci yer 20 düzünə İftəliyəmə güldür. İkinci yerə 15 düzünə Tağiyyəmə Zəlifə. Üçüncü yerə Zöylə. Dördüncü yerə Səhələlə Samirədir. Əziz şagirdlər, hər birimizə məlum olduğu kimi, 2-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olan məşqlərimizin yetirməsi Zamanlı Məmməd Rəhmanoğlunun əziz xatirəsinə məşqlər daxili olimpiyada, biologiya fənnindən olimpiya yarışı keçirilmişdi. Bugün isə olimpiyadanın qalibləri mükafatlandırılacaq. Mükafatlandırmaq üçün mən burada müəllimlərimiz iştirak edir. İstərdim burada 4-cü yeri tutmaq üçün. Daha doğrusu birdən başlayaq da, birinci yeri tutmaq üçün. Demək, Niftəliyeva Güllü Məhiyyəddin qızı, 9-cu sinif şagirdi. Təqdim etmək üçün Namil müəllim buyursun. Təbriklər Güllü. Tamam, hədiyyəsini de verir. Birinci yer, 6-cı sinif şagirdi, Məmmədova Rəbiyə, diplomu təqdim etmək üçün gözəl mənim. Növbəti qalibimizi çağırır, birinci yer, İsmailova Nubar Səxavət qızı. Təqdim etmək üçün Zakirə müəllimə. Birinci yer, 7-ci sinif şagirdi. Zeynalova Rəfiqə Yasin qızı. Təqdim etmək üçün Validə müəllimə. İkinci yerlər, Qəhrəmanzadə Yarəli Cəsarət oğlu, təqdim etmək üçün Şəmsiyə müəllimə. Üçüncü yerlər,
Ziye, Kudiyeva Sunay İnşallah kızı. Təqdim etmək üçün Türkan müəllimə. İkinci yer, Əliyev Rəmzi Seymuroğlu. Təqdim etmək üçün Elnarə müəllimə. İkinci yer, Tağyeva Zərifə Azər qızı təqdim etmək üçün 9-cu sinifin sinif rəhbəri Tacir müəllim. Üçüncü yerlər, Qəhrəmanova Səbinə Faiq qızı Nabil müəllim təqdim etmək üçün. Üçüncü yer, Abdullayev İlham Məmmədoğlu, Sabuhi müəllim təqdim etmək. Əsgər, sən gedin, onlara deyilsin. Üçüncü yer, Əsgərə təqdim edin. Qudiyeva, üçüncü yer, Qudiyeva Nurayinə Sadiq qızı, Sabuhi müəllim. Üçüncü yer, Əsədova Zöhrə Rəşad qızı, gözəl müəllimə təqdim edir. Dördüncü yerlər, Əlisoy Xərid Şakiroğlu təqdim etmək üçün Namil müəllim. Qəliyev Maşallah, dördüncü yer təqdim etmək üçün Tacir müəllim. Qasımov Səid Əkrəmoğlu, dördüncü yer Tacir müəllim. Xəllova Samirə Sərdar qızı. Sinif yoldaşlarından biri buyursun. Xəllova Samirə. Gəlin, nə bir nəfəs?